Naxçıvan Muxtar Respublikasında məktəb binası çöküb. Ölənlər var. Naxçıvan Muxtar Respublikası Babək rayonu Nehrəm qəsəbəsi 3 saylı tam orta məktəbdə aparılan inşaat işləri əsasında təhsil ocağına məxsus binanın çökməsi ilə bağlı məlumat yayılıb. Hadisə nəticəsində bir neçə şəxsin öldüyü bildirilib. Məsələ ilə bağlı Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyindən cavab olaraq bildirilib ki, hadisə yeni inşa olunan məktəb binasında baş verib. Ölən və yaralılar var, amma onlar məktəb şagirdləri deyil, çünki məktəb istifadəyə verilməyib deyə məlumatda qeyd olunub.